Zaur Qəribov ilə siyasi reaksiya. Hər vaxtınız xeyir arzı dostlar, dəyərlilər izləyicilər, Reaksiya TV-nin efirində siyasi reaksiya verilişi başladı. İndidən hamınızdan xahiş edirəm ki, YouTube üzərində xüsusilə yayımımızı bəyənin, paylaşasınız ki, daha çox şəxs tərəfindən izlənə bilsin. Bu gün gündəmi müzakirə edəcək Ümid Partiyasının sədri İqbal Ağazadə ilə hər vaxtınız xeyir, İqbal və salamlayıram sizi. Mən öncə istəyirəm həm də sizi ə, təbrik edim. Partiyanız Ədliya Nazirliyində reestr sənədləri qeydə alınıb, təsdiq olunub. E, necə getdi bu proses? Ədliya Nazirliyi ilə partiyanızın yenidən reestrə qəbul edilməsi. Təşəkkür edirəm dəvət də, üçün. Əvvəl onu qeyd eləyim ki, qanun əvvəlcə qəbul olanda təbii ki, cəmiyyət biraz ə, və siyasi institutlar biraz sərt münasibət sərgilədi. Mənim yadıma düşür ki, o deyir paşdalyonlar qatar qatar yeni icad olundunda paşdalyonların hüquqan müdafiəsi üçün də xeyir adam toplaşmışdı ki, bəs qatarlar icad olundu, paşdalyonlar açılacaq. Eee, SS partiyası haqqında qanun da əvvəlcə ə, belə bir təəssürat yaranırdı ki, bəlkə bugünkü gün üçün sərtdir və s. amma eee, bəzən bir sahədə səliqə-səxmlə yaratmaq üçün biraz da sərtliyə ehtiyac olur. Azərbaycan siyasi səhnəsi də olduqca dağınıq idi. Çox e, yerində olardı ki, Azərbaycanında seçkilər, e, proportional seçki sisteminin bəbbası və s. və bütün bunlar siyasi institutların yerini və cəmiyyətdəki rolunu müəyyən eləyidi. Amma e, siyasi haq, partiyalar haqqında qanun da e, bu sahədə önəmli rol oynayır və hesab edirəm ki, kifayət qədər bu sahədə yeni bir mərhələ baş keçərəsi də 2020-ci ildən siyasi institutlarla iş üzrə yeni mərhələ başlamışdı. Azərbaycan hökuməti bir dialoq mühiti başlamışdı 2020-ci ilin əvvəlində. Hesablama effektivli oldu, çox effektivli oldu və yeni mərhələ oldu siyasi institutlar üçün də. Əslində indiyə qədər siyasi institutlar hansı təklifləri də verdilərsə, mövqeləri ifadə edirdilərsə ə, iş tunay siyasi şöbə bundan əvvəlki dövrlərdə onu eşitməzdən gəlirdi və imkanlar çox məhdud idi görüş imkanları. Təsəvvür eləyin ki, siyasi partiyalarla 2020-ci ilə qədər münasibətlərdə cəmi Bicələfə bir cəfə birbaşa, 2000 səhv etmirəmsə 13-cü ildə bir dəfə isə 2005-ci ildə Atatəm vasitəçiliyi ilə görüşlər olmuşdu. Amma 2020-ci ildə bu münasibətlər sistemin yeni mərhələyə keçəndən sonra artıq dəfələrlə baxmayaraq hələ pandemiyə dövrü idi. Dəfələrlə Səs İnstitutların ə, hakimiyyətlə və o cümlədən də bu sahəyə birbaşa cavabdeh olan Hörmətli Ədalət Məclisi ilə birbaşa təmasları olub, dinləmələri olub. Səs İnstitutlarla siyasi, siyasi partiya haqqında qanun müzakir olunub. Siyasi partiya haqqında qanunun özü ictimai dinləmələrdən keçib, parlamentdə ümumiyyətlə ictimai dinləmələr nadir hallarda olub qanunla bağlı mən xatırlamıram ki hansısa bir qanunun bu şəkildə ictimai dinləmələri olsun. Siyasi institutlar, qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyətinin nümayəndələri, media nümayəndələri ilə siyasi partraqnlıq qanun dinləmələri oldu və bu effektiv bir nəticə verdi. Birinci mərhələdə də ıı, sənədlər təqdim olundu Ədliyyə Nazirliyinə. Əvəz istəsə hələ Ədliyyə Nazirliyinə gəlməmişdən öncə mənim özüm üçün də marağlı idi ki əs bu siyasi partiyalarla iş və qanunvericilik hakimiyyəti ilə şöbəsinin sizinlə bax bu partiyalarla münasibətləriniz necə qurulub? İstənilən vaxt şöbə ilə danışa bilirsinizmi? Hansı təkliflərinizi verə bilirsiniz? Mə? Şöbə ilə əməkdaşlıq və şöbə ilə münasibətlər sistemi olduqca şəffaf, açıq həm də ə, demək ki, əl çatandır. kifayət qədər şöbənin istənilən əməkdaşı ilə əlaqə yaratmaq təkliflər vermək mümkündür. Telefon zəngi ilə danışmaq da mümkündür. Yəni burada bir problemlik yaranır şey mı təklifləriniz? Bilirsiniz, bu şöbənin məsuliyyəti məsələsi deyil, şöbə təklifləri isə ispartlardan qəbul edir müvafiq strukturlara, müvafiq qurumlara əsas verir. Bəli, əsas odur ki, sən dinlənirsən. İndiyə qədər heç bir halda siyasi institutların hər hansı bir təklifi, mövqeyi, heç bir köy və tərəfindən nə dinlənilməyib, nə eşidilməyib, ümummətə alçatan olmayıb. Bu məsələdir. Və bütün münasibətlər sistemində başlanğıc bu cür olur. Ola bilsin ki, birinci mərhələdə hamını hər şeylə qane etmək e, mümkün olmur, lakin zaman keçdikcə bu proseslər öz yoluna gəlir. Ən başincəsi 2020-ci il Vətən müharibəsində siyasi institutlarla birgə şöbə kifayət qədər böyük bir iş gördü. Elə ə e, müharibədə də milli birliyin ortada olmasında da şöbənin də siyasi institutların da birgə əməyi keçdi və e, 44 günlük savaşda faktiki olaraq e, siyasi institutlardan fərqli səslər eşidilmədi. Hamı bir nəfər kimi vətən müharibəsində e, ölkə başçısının, ali başkomandanın, ordunun, vətənin, dövlətin yanında oldu. Bu dipli məsələlər olduqca önəmli bir şeydir. E, bilirsiniz, vətən müharibəsində fərqli səslər çıxanda sonu səslərin yerini qapatmau olmaz o səsler sonra millət üçün, dövlət üçün çox böy ziyanlarla ölçü. Ona görə hesab eləyirəm ki, çox müsbət bir tendensiyadır 2020-ci ildən bu yana olan görüşlər ümumiyyətlə deyim ki, Azərbaycan iqtidarı və müxalifət arasında, siyasi institutlar və hökumət arasında heç vaxt bütün sayların hamısını nəzərə alsaq, ondan dəfələrlə artıq dəfələrlə çox keçən 3 il ərzində. İndi siyasi partlar haqqında yeni qanunla yeni əslında bir mənzərə yaradacaq. E, bir sıra partiyalar e, könüllü olaraq fəaliyyətlərini e, dayandırdılar. Bəli. Bu bir neçə başçı partidan ola bilər. Bu e, bir qrup artıq hesab etdi ki, e, onlar e, indiyə qədər qarşılarına qoyduğu məqsəd, Qarabağla bağlı məsələlərdə və, və s. E, hansısa addımlar atıldı, artıq dövlət sərhədimiz bərpa olundu. Demək olar ki, İlk dəfə müstəqillikdən bu yana dövlət sərhədlərinin bərpə olunması prosesi Ən. baş verdi. Bir qrup öz missiyasını bitirmiş hesab elədi. Bir qrup hesab elədi ki, mövcud şəraitdə onların səs fəaliyyətlə məşğul olmaq üçün insan resursları kifayət qədər azdır və başqa nədənələr onları siyasi fəaliyyətlərinə süng qoydu. Bir qrup Ədliyyə Nazirinə təqdim etdi. Yoxlama prosesi normal, açıq və şəffaf keçdi və Ədliyyə Nazirliyinin də əməkdaşlarla mən birinci dəfə də elə açıq bir etmişdim. Çox mərzəhətlən, çox belə demək ki, insanlardan nisbətən çox sivil davrandılar, çox normal nisbət sərlədildilər. Təhdid, qorxu və yaxud da hər hansı qanundan kənarı bir formada müraciət heç biri olmadı. Sadəcə soruşdular. Dəpələrlə yanımızda olan adamlarımızdan hətta telefon vasitəsilə soruşlanda bizi eşitdi, onu e, ki, ümid ifadəsinizsiz mübarizliyəm. Təşəkkür edirəm, çox sağ olun və sahiil bu tiplə idi ki. Ona görə hesab edirəm ki, yeni mərhələ yeni uğurlar gətirəcək Azərbaycan üçün. İnşallah. Reyestr e, təsdiqlənən siyasət partilərinin hamısına təbrik edirəm və inanıram ki, digər partilər də reestr təsdiqlənəcək və Azərbaycanda siyasi mühitin e, yeni mənzərəsi, siyasi mühitin yeni e, çıxarları ölkə siyasətinə də yeni uğurlar gətirəcək, Milli Birliyə də, Vətən üçün dövlət üçün nəsibətlər sisteminə də yeni uğurlar gətirdi. İqbal belə bu partiyalardan söz düşmüşkən dediz indi digərləri də yəqin açıqlanacaq. E, Qeyd alınmalı bilinmədiq varı ilə bağlı. Amma həqiqətən də 10 milyonluq Azərbaycanda, yəni bundan əvvəlki mərhələndirəm, bu qədər siyasi partiyanın olması, hər yerindən duran deyim, partiya sədri, partiya sədri. Bu həm də sizin sizin kimi bir ciddi resursu olan partiya sədrləri içində, yəni mən şəxsən Ayp hesab edirdim ki hər halda yəni də deyirəm ki mən bayaq əvvəllər dedim bəzən bir sahədə səriqə səhman yaratmaq üçün bəzən ə, sərt qanunlara da ehtiyac duyulur. Hesab edirəm budur o qəbildən olmalı idi və isə bilirəm ki normaldır. İqbal bəy davam edir. Dəyərlis izləyicilər yayımımızı bəyənin, paylaşın ki daha çox şəxsə çatсын, daha çox şəxs izləyə bilsin. Gəlin elə dilən Putin-Erdogan görüşündən sizin fikirlərinizi alım. Bu görüşdə rəsmi hissəsində mən Qarabağla bağlı bir fikir eşitmədim. Özüm üçün də maraqlıdır. Gerçəkdənmi Qarabağ müzakirə edilmədi Putin hörmətində? Mən deyirəm ki, çox şeylər müzakirə olundu. Həm Cənubi Qafqaz siyasəti müzakirə olundu, həm bölgədə baş verən hadisələr, həm Rusiya-Türkiyə münasibətləri, həm də Rusiya-NATO münasibətlərinə də danışırdı. Lakin təəssüflənirəm ki, məncə görüş uğurla alınmadı uğurlu deyil. Uğurlu görüş adlandırmaq Niyə? mümkün deyil idi. Çünki Rusiya ə, artıq fərqindədir ki, e, Türkiyənin vasitəçiliyi ilə çox şeyləri əldə etmək imkanları düşənilib. Çünki Putin heç bir şeydə faktiki olaraq Rusiya heç bir şeydə yüzəşdə getmədi və yüzəşdə getmədikcə də digərlərin vasitəçiliyi missiyası o qədər də uğur gətirmir döranki görüşün nəticələri barədə danışmaq çox tez olsa da, informasiya görüş barədə informasiyalar qıt olsa da, xüsusilə daha çox taxıl məsələsində, taxıl koridor məsələsində fokuslansa da, kütlə formatı vasitələri, amma təcili taxıl məsələsi bəildi. Burada birisizcənov Qafqaz məsələsi Türkiyə üçün, Azərbaycan olduqca əsas bir mövzudur. Mütləq burada bu məsələlər müzakirə olunur, o cümlədən bu gün Rusiya tərəfin bəyanat verməsi ki, Ermənistanın düzdür paşınan İtaliyanın bir qəzetinə verdiyi müsahibəyə münasibətdə Kremlin cəhə u Qafqazdan çıxmayacaq kimi sərt bəyanat verilməsi onun göstəricisidir ki, dünənki görüşdə də Rusiya kəskin və sərt mövqeydə bu kəskin və sərt mövqeydə növbəti mərhələdə münasibətlər sistemini bir qədər də kəskinləşdirəcək dəfələrlə neftlər bizdən də digər kütləvi informasiya vasitələrindən müsahibə elədim. Mən də qeyd etmişdim ki, Rusiya bir mərhələ üçün fərqli taktika sərdiləyə bilər, amma ümumi olaraq Rusiya Cənubi Qafqazdan çıxmaq barədə düşünmür və çıxmaq barədə düşünmürsə, onun üçün mütləq və mütləq konfliktli zonaların olması vacibdir. Sülh məsələsinin imzalanması heç bir halda Rusiyanın Cənubi Qafqaz maraqlarına və ümumiyyətlə Rusiyanın böyük siyasətdəki yerinə və roluna heç vaxt uyğun gəlməyib. Onunla tərs müntəzəmdir. E, Rusiya bütün bölgələrdə olduğu yerlərinin hamısında konfliktlər vasitəsilə olub. Ya etnik millət separatizmi, ya hərbi münaqişə. Bu gün Cənubi Qafqazda hərbi münaqişəyə son qoyularsa, Rusiyanın Cənubi Qafqazdakı missiyası bitmiş hesab oluna bilər. Buna görə də Rusiya çox çalışır ki, Ermənistanla Azərbaycan arasında heç bir halda sülh olmasın. Ermənistanla Azərbaycan arasında konflikt daha da dərinləşsin. Tərəflərin düşmənçiliyi daha ağır düşmənçilik formasını alsın ki, onun hakimlik missiyasına ehtiyac duyulsun burada. Rusiya bütün gücüylə bu sferada fəaliyyətini davam etdirir. Ermənistan daxilindəki 5-ci kolon, bəzən Azərbaycan daxilindəki 5-ci kolon da hətta bu tipli çağırışlar və s. nöqtelər qoyulur. Amma əsasən Ermənistandan işləyir, Ermənistanda bilirsiniz ki, həm hərbi müxalifat, həm siyasi müxalifat çərçivəsində kifayət qədər gücü var. Rusiyanın kifayət qədər imkanları var. O imkanlardan yararlanır. Mütəmadi atəşkəsin pozulması da ə, Azərbaycanın Qarabağ iqtisadi rayonu ərazisində yaşayan erməni əsilli Azərbaycan vətəndaşlarının mütəmadi qeyri ə, hüquqi yollarla təbiçlik göstərməməsi və qarşıdurmaya meyl edən hərəkətlər etməsi daha çox provokasiyaya çəkilən tərəf kimi Azərbaycanı bu istiqamətdə təhdid etmələri, yolları bağlamağı, adın humanitar fəlakət qoymaqdan fərqli siyasət sərgiləməyi, ondan ötrüdü ki, Rusiya beynəlxalq qələməndən mandat ala bilsin. Rusiya ordusunun sülh məramlarının 2025-ci ilin may ayında Azərbaycan tərəfindən artıq birtərəfli qaydada 6 aydan sonra Rusiya qoşunları burdan çıxacaq kimi bəyanat ə, verməsinə imkan verməsin. Konflikt o qədər dərin və gərgin olsun. Çox təəssüflər olsun ki, bütün bunların hamısını kökündən həm də bir Fransa var, həm də bir Qərb məhb, e, demək ki, siyasi dairələri var. E, bu yaxınlarda Amerikada komissiyanın iclasında, kongresdə komissiyanın iclasında e, Qarabağ dinləmələri keçiriləcək. Bütün bunlar nədən ötürülür? Bütün bunlar ondan ötürülür deyil ki, kimsə Ermənistan'a kömək etsin, kimsə Azərbaycan'a kömək etsin. Hər kəs regionda öz maraqlarını diktə etməyə hər kəs Bu proseslərdə baş verən hadisələrdə öz marağını necə müdafiə edəcək və nələrdən ayrılacaq kimi bir siyasəti gerçəkləşdirməyə çalışırlar. Çox təəssüfə olsun ki, Ermənistan tərəf həmişə bu istiqamətdə maşar rolunu oynayıb və bu gün də əslində digər dövlətlər üçündə, xüsusilə özəlliklər Rusiya və konflikti qızışdıran İran üçündə, Fransa üçündə Ermənistan maşadır. Və Ermənistan təkcə özünün gələcəyini yox, cənubi Qafqaz xalqlarının gələcəyini, körpələrin doğulan insanların gələcəyini təhlükə altına salıb. Halbuki biz bu etapda müharibə mərhələsindən çıxa bilərdik. Biz bu etapda sülh müqaviləsi imzalamaqla gələcək mərhələlərdə düşmənçiliyin aradan qaldırılması, kommunikasiya xətlərinin açılması, yeni cənubi Qafqaz siyasətinin gerçəkləşdirilməsi və dünyanın da cənubi Qafqaza baxış bucağının dəyişməsini təyin edə bilərik. Çox təəssüflər olsun ki, Ermənistan bütün bu imkanları hamısının üstündən xətt çəkməklə əslində Azərbaycanı da növbəti 3-cü Qarabağ savaşına ə, sürükləməyə çalışır. Zaman udmaqla, zaman əldə etməklə hazırlaşırmış kimi görünür. Ayır arı ölkələrlə hərbi müqavilələr imzalayır. Regionun silahlandırılması və ə, regionda ə, silahlı münaqişənin daha qanlı mərhələsinə keçməsi üçün müxtəlif müqavilələr imzalayır və bunu da əslində özünü müdafiə və <coughs> Ermənlilərin hüquqları kontekstində həyata keçirməyə çalışır. Halbuki e, istər Brüsselin, istər Amerika Birləşmiş Ştatlarının, istərsə də e, Moskvanın təklifi ilə aparılan danışıqlarda, vasitəçiliklə aparılan danışıqlarda Almatı prinsiplərinə söykənərək 91-ci ildə Azərbaycanın 86.16000 kvadrat kilometrlik ərazisini tanıması barədə bəyanat verib, Ermənistanın ərazisinin tanınması ilə bağlı Azərbaycan öz təkliflərini verib. Kommunikasiyaların açılması növbəti mərhələdə diplomatik münasibətlərin qurulması və sakit məsələlər gündəmdədir. Və çox təəssüf ki, içəridə olan baskı, xüsusilə Rusiyanın hərbi və siyasi müxalifətinin diktasiyası ilə paşinyanın olan baskılar paşinyanı bu mövqeyindən geri çəkilməyə məcbur edir. Yəni də ki, paşinyanın özünə galsa paşinyan Paşinyan demişdi ki, müqaviləsi imzalaya və Paşinyan anlayır ki, Ermənistan üçün növbəti mərhələdə də çətin ola bilər, ağır ola bilər. Biz də onu deyirik. Biz e, müharibə istəmirik. Biz e, dövlət çərçəyimizi bərpaya eləyəndən sonra içəridə sadcə olaraq bizə tabe olmayan e, Erməni əsilli vətəndaşların Azərbaycan konstitusiyasına muvafiq olaraq vətəndaşlığı qəbul etməsi və Azərbaycan vətəndaşlığı kontekstində dünyuq və imkanlardan istifadə edərək yaşaması istəmir. İstəməyənlər isə Azərbaycanı tərk etməsin. Biz bunu istəyirik. Amma biz istəmirik ki, 5 ildən sonra yeni bir müharibə olsun, 3 ildən sonra yenilən bir müharibə olsun və bizim körpə filan balalarımız dünyasını dəyirsin. Yenə müharibə ilə olsun, yenə qazilər olsun, yenə şəhidlər olsun, yenə gözü yaşlananlar olsun. Kim bunu istəyir ki? Biz də istəyirik müharibəyə son qoyulsun. Amma Bizim istədiyimizlə Nərmənistanın istədiyinin arasında, bizim istədiyimizlə ayr ayrı-ayrı dövlətlərin, xüsusilə Rusiyanın, Fransanın, İranın istədiklərinin arasında böyük fərq var. Təəssüflər olsun ki. İranla söz düşmüşkən, dünən yoxsa yarın idi, Hakan Fidan İran'a keçmişdi və Əbdullahyanla görüşdü. Orda əsas diqqət çəkən məqam nə idi? Hakan Fidan Əbdullahyana üçtərəfli görüş təklifi eləmişdi. Azərbaycan, Türkiyə və İran və qeyd olunurdu ki, bu ə Qafqazda sülhə nail ola biləcək bir görüş ola bilər. İranla İran son olaraq İran-Azərbaycan münasibətlərini necə şərh edir? Bu mərhələdə İran-Azərbaycan münasibətləri üçün prospektiv ciddi deyil. Nə qədər Şehr-i Əhmədsdan Azərbaycan arasındakı prospektivlər elə bir ciddi deyil. Rusiya ilə İran-Azərbaycan arasındakı münasibətlər ciddi. Deyil. İranla da münasibətlər ciddi deyil. və ciddi uğurlar əldə edilməsi və uzunmüddətli E, dilci anlaşiya şomanı təmin etmək və yaxud da e, tərəflərin bir-birinin bütün hüquqlarına hörmət etmək kimi bir anlaşış olmayacaq. İranın acısı var. İranda problem var və heç kim o problemdən qaça bilməyəcək. İran da qaça bilməyəcək. Onu biz də bilirik, İran da bilir. Yanda 40 milyon Azərbaycan türkü var. Haqqları, hüquqları tapdalanan Azərbaycan türkləri var. Və İran e, bu e, uruşdan qurtarandan sonra İran qarşısında sual verəcək. İran İslam Respublikası e, yeni quruluşa keçibdə. Ərazisini bütöv saxlaya biləcəkmi, yoxsa İran parçalanacaq? Azərbaycan əsrlərdir, yüz illərdir artıq mübarizə aparır. Dili uğrundadır, mədəniyyəti uğrundadır və bütövlüyü uğrundadır. Bu bütövlüyü dil uğrunda mübarizəni, mədəniyyət uğrunda, milli kimlik uğrunda mübarizəni qarşısında kimsə dura bilməyəcək, kimsə onun qarşısına əngəlləyə bilməyəcək. Demokratiyaya keçid bu cür avtoritar və totalitar rejimlərdən, xüsusilə e, bu tipli dini rejimlərdən keçidlər demokratiya sadə olmur, asan olmur. O demokratiyaya keçid mütləq itkilərlə özünü göstərir. Bu itkilərdə dövlətlərin dağılmasıdır. Əgər SSR 15 müttəfiq respublikadan ibarət idisə, dağıldı və bir Rusiya qaldı. Bax məna ki Rusiya bu gün təzmin çəkmək istəmir bu müttəfiq respublikalardan. İran da belədir. İran da bu sistem. Bax məna ki İran SSR-dən fərq olaraq ə, federativ əsaslarla idarə olunan dövlət deyil, lakin bununla belə İran da istər Azərbaycan türklərinin, istər bələlçuların, istər Qorasan türklərinin, Qaşqayilərin, istər ə, demək ərəblərin istərsə də kürdlərin orada kifayət qədər milli kimlik uğrunda savaşları və müstəqil dövlət olmaq uğrunda özəllik qaz Azərbaycan türklərinin böyük çabaları var. İran bunun dəfələrlə şahidi olub və bu gündə İranda ipə çəkilən, zindana atılan, asılan insanların böyük əksəriyyətinin milli kimlikləri araşdırılsa, onların böyük əksəriyyəti azərbaycanlılardır və əksəriyyəti də məs siyasi məsələlər, Azərbaycan məsələsində, Azərbaycan davasına görə ipə çəkilmiş insanlardır. Ona görə də İranla bizim münasibətlər sistemində hansı format olursa olsun, bu format Güney Azərbaycan öz haqqına, hüququna almayana qədər dəyişməyəcək və o münasibətləri tənzimləmək çox çətin olacaq. Necə ki, Rusiya Cənubi Qafqazdan çıxmayana qədər etnik-milliyyət münaqişələri, konfliktlər qalacaq. Yalnız Rusiya Cənubi Qafqazdan çıxandan sonra yaxın qonşuluq siyasət çərçivəsində tərəflərlə müqavilə imzalanarsa. Tərəflər artıq bir-birinin ərazi bütövlüyünə və hüquqlarına, o cümlədən də maraqlarına hörmət edərsə, ondan sonra yeni münasibətlər sistemi yaranacaqsa, İranla də yer olacaq. Yoxsa əks təqdirdə bu dövlətlərlə münasibətlər sistemini xarici siyasət baxımından tənzimləmək elə də rahat deyil. Niyə? Çünki İran sənin dövlətində ideoloji xəttli yürütmək istəyir ki, burda olan Ozey Azərbaycan da olan insanlar demokratik, azad, hür bir cəmiyyət formalaşdıraraq Güney Azərbaycana dəstək verməsinlər. Teokratik rejim kimi onun yansısı olsun, ona bağlımış olsun, ona görə burda ideoloji, İslam ideologiyasını və ya tarikat ideologiyasını ixrac edərək burda dövlət quruluşunu dəyişdirmək üçün insanlar seçir, qruplar seçir, bəzən siyasi partiyalar seçir. Bəli. Rusiyada onun kimi Rusiyada regiondan çıxmaq istəmir. Rusiyada istəyir ki burda qalsın. Bu gün elə Kremlin verdiyi bəyanat ki, Kremlin Çənub Qafqazdan çıxmayacaq. Çıxmayacaq. Çıxmayacaqsa, demək konflikt var. Çıxmayacaqsa, etnik milli müzakirə var. Çıxmayacaqsa, qarşıdurma var. Çünki Rusiyanın olduğu yerdə bütün bunların olmaması təəccüb doğurar. Olmaması yox. Harda Rusiya var, orada müharibə var. Harda Rusiya var, etnik milli separatizm var. Harda Rusiya var, orada qarşıdurma var, qan var, qada var. Ona görə də Rusiya ilə İranla hansı formatda görüşlər müvəqqəti və nisbi sakitlikdən başqa bir şey deyil. Amma bəzən müvəqqəti və nisbi sakitlik növbəti addımlar üçün uğur gətirə bilər, hazırlıq mərhələsi ola bilər. Amma genəldə siyasəti buna dayanıqlı vəziyyətdə yürütmək o qədər də uğurlu deyil. Ona görə Azərbaycan həmiran həm Rusiya və Cənubi Qafqazdakı yeri və mövqeyi uğrunda yeni müstəvidə yeni savaşlara, həm diplomatik savaşlara, bəzən də Rusiyanın tarixi ilə ortada olan Erməni separatçılarına qarşı, həm də hərbi savaşa hazırlılmalıdır. İqbal bəy, indi elə mən istəyirəm <laughs> gəli bu məsələyə ki, bax bu günləri yenə də sentyabr ayı başlayandan atəşkəs pozulur, Erməni tərəfindən öləm var, bizim tərəfdən yaralananlar var idi və bu Ara sıra bu atəşkəsim tozulması hər iki tərəfə zərər verir. Yəni insan itkisi ilə nəticələnir. Necə düşünürsüz? Bax bu ilin sonuna qədər biz ya müharibə edib ya da məsələnin sülh yolu ilə həll edə biləcəyikmi? Heç kim bu ilin sonuna qədər mi, bir ayağımı, yarım ayağımı, beşiğimi, üçləmi bu məsələlərin həlli ilə bağlı konkret e, fikir söyləyə bilməz və bu naşlıq olar. E, siyasi naşlılıq olar. Beynəlxalq iqtisadi konjonktura, Beynəlxalq iqtisadi konjonktura necə nice dəyişəcəyini heç kim indidən təsəvvür etmir. Əgər e 2022-ci ilin fevral ayının 24-ündə Rusiyanın Ukrayna müharibəsi. Ruslar 1 həftə, NATO isə 1 ay vəziyyəti dəyişəcəyi ilə bağlı mövqe ifadə edirsə, heç biri uyğun gəlmir. Nə Rusiya 1 həftədə qalib gəlmədi, nə də 1 ayə NATO-nun da dəstəklədiyi Ukrayna qanlı müharibə. Davam edir. Davam edir. Həm də nə qədər davam edir? Diqqət edin, görün. Necə müddət digədir? Sövürürsünüz. Çox ağır xəylər. Sabah binafəq konnektora necə ola bilər? Fransanın mövqeyi necə ola bilər? Amerika Birləşmiş Ştatlar, tərükəssizlik xurası müvzu olan digər dövlətlər, Cənubi Qafqazda münasibətdə Türkiyənin rolu necə olacaq regionda? Rusiya-Ukrayna müharibəsində hansı dəyişikliklər baş verəcək? Bu dəyişikliklərin nəticəsində dünyanın postsovet ölkələrinə münasibəti hansı səviyyədə olacaq? İndidən demək çətin. Lakin bütün bunların hamısına rəğmən biz həmişə hazırlıqlı olmalıyıq. Həm diplomatik, savaş, həm də hərbi savaşa hazır olmalıyıq. Çünki istənilən konjonkturada bizi provokasiya çəkmək və ya hələ də bizim üzərimizdə fərqli nəticələr əldə etmək və maraqlarını təmin etmək istəyən dövlətlər mövcuddur. Demokratik Rusiya, yəni Qərbün idarəetmə modelinən e, sabah şəkilləndiriləcək Rusiya. Olarsa, Qərb bizə hansı baskıları yapacaq ki, bu gün o baskıları heç də Rusiyadan az yapmırlar. Rusiya sahədə hərbiçilərlə yapır. Fransa dilnəmələri ilə, təzyiqləri ilə, qərarları ilə, Amerika Birləşmiş Ştatları Sabah konfransda dinəmələri ilə və s. bu tipli baskılar da var. Heç kim prosesə hüququn öhdəyi nəzərdən yanaşmaq istəmir, təəssüflər olsun ki. Hüquq bu gün dünyada arxa plana atılmış vəziyyətdədir. Çox təəssüflər olsun ki, bəzən Azərbaycanın siyasi dairələrində bu tipli məsələlərə tərkib yerdən yanaşan insanlar da var. Hələ də maraqlar çərçivəsindən deyil, ümumi universal dəyərlər sistemi baxımından yaranışmaq istəyən Azərbaycanın da siyasi institutları var məsələlərə və hesab edirlər ki, dünya üçün universal dəyərlər anlayışı var və universal dəyərlər anlayışına doyan bütün dövlətlərin hamısı riayət edir. Bunu <laughs> heç kim universal dəyərlərə riayət etmir. Eee bu, bu yaxın dövrlərin məsələdir, çox da yaxın deyil amma İtaliyanın baş naziri Macron haqqında bir çıxış etmişdi. və <laughs> Fransanı Afrikada baş verənlərlə bağlı necə qınamışdı. Amma başa düşür ki Universal dəyər deyilən anlaşsa Fransa üçün yoxdur. Ayrı-ayrı dövlətlər üçün yoxdur. Mən düzəlişdirmək istəmirəm amma Fransa özəlliyi ilə ona görə deyirəm ki, bu yaxınlarda da mənim təşəbbüsümlə çox sağ olsun sosial şəbəkədə. Siz də təşəkkür bayağı. edirəm. Siz onu e, geniş falandırdınız. Reaksi TV kollektivi olaraq baxsan, siz Zaurbay olaraq e, Stock France adlı bir aksiya keçirdiniz. Fransa xüsusilə bu məsələdə hüquqdan kənar deməzdim. Həm də insanlıqdan kənar münasibət bəsləyir bu proseslə. Ermənistan və Qarabağ iqtisadi zonasında yaşayan erməni əsil azərbaycanlılar haqqında elə illüzyon vəziyyət yaradır ki, dünya sanki burada bir həyecan təbiri çalmalıdır. Dünya sanki burada yeni bir mərhələ həm də Azərbaycanın qarşısında çox total hücum təşkil etməlidir. Niyə? Hüquq var. Bu qurumla Azərbaycan ərazisi hesab edilir. Niyə biz Laçın rayonunda keçid məntəqəmizə bir status verməliyik? Nədən ötrür? Niyə burdan Ermənistan vətəndaşı olan şəxslər hansısa nəzarətsiz şəkildə ərazimizdən keçməlidir? İstədikləri kimi hərəkət etməlidirlər. Azad keçid məntəqəsi olmalıdır. Hansı şərtlərlə? Niyə Azərbaycan harda götürüb belə öhdəlik və niyə olmalıdır? Belə hansısa bir ölkədə kimsə yaşayırsa Həmin digər ölkə. Oradan o şəkildə istifadə edə bilirmi? Biz niyə istifadə istifadəyə verməliyik? Nədən ötürü verməliyik? Niyə biz bütün bunların hamısının əziyyətini çəkməliyik? Həm də bilə bilək ki, orada cənab prezident Vladimir Geyd'in çıxışındakı biz monitorin qrupuna və Rusiya sülh məramlarına da göstərdik, lakin keçid mantiqəsi yaradılmamışdı növbə. 2021-2022-ci illər minaları Azərbaycan rəsildə basdırılıb. Hardan keçib? Kim gətirib bunları? Niyə biz öz sərhədimizi açıq qoymalıyıq ki, bizim övladlarımızı öldürəcək minalar gətirilib bizim ərazimizdə basdırılsın? Nədən ötrü? Və niyə dünya buna bucbur yanaşmalı və Fransa niyə buna bucbur yanaşmalı? Və bizdən niyə əlahi də qaydada bütün bunların hamısını tələb etməlidirlər? Hesab eləyirəm ki, bütün bunların hamısına nəhayətlə bizim diplomatiyamız çox ciddi şəkildə cavab verməli və çox ciddi şəkildə artıq işlənməli də bu konsepsiya şəklində işləməli səs institutları da, vətəndaş cəmiyyətləri də, e, iqtidar da, müxalifət də, vətəndaşdır, yerdə olan diasporanın nümayəndələridir. Ayırar iş şirkətlər də, kifayət qədər Azərbaycanda pul qazanan şirkətlər var. Belə Fransa'nın özünün kifayətçiləri burda şirkətləri var. İçi total qarışıq. Niyə lobicilik edəmlər Azərbaycan məsəsində? Niyə Azərbaycandan pul qazana bilirlər, amma Azərbaycan maraqlarında lobicilik göstərə bilmirlər? Vaxt qədər burada dünyanın İqtisadi təleinlərini həll edən şirkətlər var ki, onlar öz ölkələrində Azərbaycan üçün lobiçi eləyə bilərlər. Yəni ki, öz ölkələrində deyil, dünyada Azərbaycan üçün lobiçi eləyə bilərlər. Deməli, bu və dəyərlilər izləyicilər xahiş edirəm yayımımızı bəyənib paylaşasınız. Hal-hazırda Reaksiya TV-nin Telegram kanalından sizə bir xəbər oxuyacağam, amma xəbərin görüntülü hissəsinə yalnız Telegramda Reaksiya TV yazaraq kanalımıza abunə olub baxa bilərsiniz. Mariya Zaharova açıqlama verib ki, Moskva humanitar yüklərin ağdan marşrutu ilə maneəsiz buraxılmasının tərəfdarıdır. Bəli. Moskva necə? Necə? Çünki Paşinyanın verdiyi müsahibə onun qoşuna gəlməyə münasibətlər sistemi daha da kəskinləşməli dey ermənistanda. Necə kəskinləşəcək ermənistanda münasibətlər sistemi? Ağdam yolu bizim mənafeləyimizə uyğundur. Biz də zətən bunu deyirik. Lakin bəzən Rusiyanın bizim mənafeləyimizdən deməyi bizə sevgisindən irəli gəlir. Bəli, elə ona gəlir dedim. Ona öz marağından irəli gəlir. Rusiya bilir ki, Ağdam yolundan Xankəndinə daxil olacaq marşrutdan sonra Ermənistanda vəziyyət yaradılacaq. Ona görə də o məsələdə o da mövqeyini ifadə edir. Və biz mövqeyini ifadə edilməsinə bir şey demirik. Amma biz onun həm də bir siyasətçi olaraq diplomatiyamız, bizim gerekli dövlət strukturlarımız bunun alt yapısında nələr gizləndiyi və ondan sonra nələr olacağı ilə barədə də bir özünün gərək çıxarışlarını etsin və siyasətində buna uyğun qursun. Mən Rusiyanın bu istiqamətdə verdiyi heç bir mövqeyini səmim mövqe hesab etmirəm və hesab etmirəm ki, məşhur Azərbaycan misalında dey deyildiyi kimi ağacda quşu ki görməsə ömründə Rusiya ora sərvə atmaz. O bütün Mənalarda öz marağım güdür. Bu da təbii idi. Biz də öz marağımızı güdməliyik. Rusiyanın Ardaxankəndə yolundan istifadəsi istisə, biz onu istifadə edib çalışmalıyıq, baş versin. Amma ondan sonra baş verəcək hadisələri də imindən hesablamalıyıq. Bilmərik ki, gərginləşə momentdə biz daha hansı addımlar atmalıyıq ki, o bizə ziyanız olmasın. Deməli, daha bir xəbər var. Həmin yenə Reaktivin Telegram kanalındakı Rusiya Ermənistan Ermənistanın Roma statusunu parlamentə ratifikasiyaya göndərdiyinə görə izahat istəyib. Rusiya Federasiyasının Xarici İşlər Nazirliyinin bəyanatında qeyd edilir ki, İrvanın təqdim edəcəyi cavabın məzmunundan çıxış edərək gələcək addımlarımızı müəyyən edəcəyik. Bilirsiniz Daha ki, təhdid o, var burada. Bilirsiniz ki, o Putinlə bağlı çıxarılan qərardır. Bəli. Putinlə bağlı çıxarılan qərardır. O da parlamentdə ratifikasiya olunarsa, Putinin Ermənistana girişi qadağan olunur. Bəli və bu da təbii ki, dövlətlər arası krizdir, xüsusilə kollektiv təhlükəsizlik müqabiləsi təşkilatında olan MDB çərçivəsində olan dövlətlər üçün. Ona görə də Allah elrəsm ki, o kriz biraz da də dərinləşsin. Deyirsiz də... Ermənistan öz üz kitabını bağlayır. Ermənistan öz üz kitabını bağlamır. Ermənistan dünyaya, eee, Rusiya vasitəsilə və təhlükəsizliyini Rusi təkə Rusiya vasitəsilə tənzimləmək istəmir. Rusiyanın dayanıqlı müttəfiq olmadığını bilir. Rusiyanın Maraqlar hər zaman sata biləcəyini, öz maraqları çərçivəsində hərəkət edə biləcəklərini bilir və buna görə də çalışır ki, təsir Rusiyadan asılı olmasın, digər dövlətlər də bunun təhlükəsizliyində iştirak etsinlər və oradan da ə, Ermənistan özünə ən azı ikinci bir ə, demək dayanacaq yeri. Fransayalı Balbay oradan gəlib burada Ermənistanı necə qoruyacaq? Mən ə o sualların cavablarını vermək üçün deyirəm studiyada. O sualların cavablarını paşinyan verə bilər. Bu siyasəti yerşəyləşdirmək istəyən Ermənistan siyasətçiləri verə bilər. Rusiyada niyə imtina etmək istəyirlər, onu bilə bilər. Mən Azərbaycan düşündürürəm, Azərbaycan üçün Rusiya ilə yaxşı münasibət siyasəti çərçivəsində davam etmək, lakin heç bir halda Rusiyaya güvənmək olmaz. Azərbaycan siyasəti bu olmalıdır. Tamlı vaabə təşəkkür edirəm sizə. Belə dəyərli izləyicilər, daha bir buraxılışımızın sonuna gəldik. Sonda bir daha hamınızdan xahiş edirəm ki, yayımımızı bəyənib paylaşasınız ki, daha çox şəxs tərəfindən izlənilmə dilsin. Veriliş bitsə belə, aşağıda şərh bölümündə fikirlərinizi yaza bilərsiniz. Eyni zamanda bir daha deyirəm, Telegramda Reactivini tapın. 7/24 həmin kanalımız çalışır və burada paylaşmadığımız xəbərlər orada paylaşılır. Sağ olun, sağ olun. ზაურ გარიბოვი ilə სიახლე რეაქცია